kanala abone olmalı ve bildirişleri açmağı unutma. Kim doğru yine arka fonda? Aslında fon sözü özü arka plan demek değil. Mənasız da arka fon sözünü istifadə eləmək. Ya deyirsən fon, ya deyirsən arka plan. Ben sonra ama arka plan. Ya da şey, bazar store. Bazar store ne dəxlisi var bazar store? Bazar store de ikisi de yeni sözde bazar store. Hayda, hey. Ne mənasız adı Allah, indi çatdı mənə. Ama yok, şeylerde bazar sözü var. Türlerde ayrı. Davay, açar kim götürürse getdik. Yani, elbette ki mən. Kızı qorxudaq. Haba haba! Gözlemden gel. Haba haba haba. Yine doğdu. Ay, bu kadar son eşitmemişti bana. Aha, kiçin açarı. Ha, bir de kim ne açarı götürdüyse onu da deysin. Oh, tapdım açar. Ne açarı tapdım? Ne açarı? Reading room. Aha, mən də kitchen açarını tapdım. Qayıdaram kitchen açmağa. Burası tapa bilsin. Yox, yox, library room dora. Aha, keçi tapdım bir dənə. Götürdüm. Götürürəm, gözlə. Gəl, ay keçi, gəl. Gəl, oy paxotkasına qurban, gəl. Ay, yenə ayrıldıq, yenə ayrıldıq, yenə ayrıldıq. Buradayıq, niyə biz ikimiz bir yerdəyik? Mən də tapdım sizi. So, aa, qəşəksiz, bax, benzinləri doldurmuş. Əslində, yox, benzinləri hələ istifadə eləməyə məncə, qoy dursun. Of, kız geldi. Daha üçümüz de bir yere gidelim. O ne kadar benzin var hala? Tapanda mı haber edin zahmet olmasa? Bak geldi kız. Ay, ay, salam. Aleykum. Aa, apteçka taptım kakras. Ne zor aparır sen? Harada sen öl. Ben düşmüşüm. Oy bile tulladı poh kimi yere. Sen öl. Çıxdı elə, elə bir zibil atırı. Ay gözü kız. Harada olduğunda apteçka mende de brad. Ön girişteyim. Ön gir. Yo, arka girişte, arka. Aha, girəm evə, girəm evə. Gir kız çöldə dələ. Ayda, mən çöldə mangal yerindəyəm mən. Hə, kız o tərəfdədir. Yandan kesin görər məni. Ay, heç nə, evdə indi şey, parti verə bilər evdə. Aa, gül tapdım. Qıraqda gizlənim. Serverdəki gülə buradan salamlar, ha? Nə? Serverdəki gülə buradan salamlar. Aa, bu arada, hə. Dedin, gül tapdın, ona görə deyəm. Ağlıma birinci o geldi. Perpendiküler söhbete girmek bu da. Arada... Aa, açar tattım. Aha, library'e girdik. Aha, 100% burada keçi var. Uğraş da keçiler. Her defa random yerlerde çıkır. Ya keçi ya açar olur burada hemşe. Açar olmağına eyni yerlerde olur. Yoksa... Sen öl. Shared bedroom'un açarı lazımdı. Bu ne dala? Kim açtı? Bu blessings. Eyleme da eyle. Elə şeylə eləmə. Kimdi o boz? Qara Mr. Bean kimdi? Qara Mr. Bean mən. Qız da Magdonda, hə. Başlayın. Yox. İkinci qutunu axtar. Açar axt. Alə, birinci axtar. Açar axtmalı. Arada Azərbaycan dilini unuduram. Yat planetli dilini keçirəm. Ara tamam. Biz... Başa çıkıyor. At least I am. Sıblar. Aa, kırmızı oha var burada. Oh, açar ve keçi. So, atik, atik keçi. Keçi tapdım. Tez gəlin keçi tapdım. Amıq, şeydə, yuxarıda, mən də tapmışam birini, götürmüşam keçini. Götürdüm, keçi var mənim. Mənim otum yoxdur. Okeydə, amma şey, yuxarıdakı keçilərin açarını tapdım. Gəmən, tez gə, tapdım. Bəylər, yuxarı hara qalxırıq, yuxarıdakı keçilərin açarını tapdım. Əla, gözlə, indi keçilərimizi düşürdü aşağıda, bir keçik gəlsin tutun. Nə mən asıl cümlədə ala. Vso, açdım yuxarıdakı keçilərdə. Düş aşağı, sən birinci tapdığın keçik gəlir. Keçi məndədir, əlimdədir. Gəlin düş aşağı. Düşək də düşək, bir düşək. Çölə haradadır, çölə, imin mangalxana. Ala, buradan da gedək də. Artdan. Buradan getməmiş yetdən, burada gedək. Getmiş ya, mən həm bir səhvə buradan gedirəm. O. Şeytanlar tutdu elə. Qız gəlir, deyəsən.
Qız səni tutacaq da, onsuz da sən yaxınsan deyə, ya məni. Tutdu. Maqa bax, soxu içində yanımda fırlanır. Gözləkəm hara aparır məni. Ala keçi tutmuşdum, hə. Ala bir dənə də keçi tutdum indi. Zəhrimə. Bir dənə keçi apardım. Aparıram kebabxanaya. Mangalın üstünə. Qoy getsin o tərəfə, hə, qaldır. Ay bilə, gərək alovu atmazdı zəyə. Qaldırdınız, saykon qaldırdınız. Hə, hə, hə. Hə, gözdə onda bir dənə mangal yandırım, bir dənə keçi kebab eləyim. Vəsəl, getdi keçi. Of, gəlir. Of, səsə gəl, səsə. Gəlir. Ot götürmüşəm mən. Gəlin padvala düşəyini. Padvaldan gedir, padvaldan gedir. Məncə deyə. Ola buradadır. Oy bilə, hara gedir ala o? Uşaqlar, eşitsiz. Eşitirik, Mag, səni görürəm, aparır. Mən də gördüm. Nə deyək? Bir dənə fikrim var, o qazanı atırsan, ne keçi? Bəlkə qazanı bir 2-3 dənəsini atıb sonra bir dənə yox, benzinə yadırma. Yox, keçi eyni anda bir dənəsi olur onun içində. Mənasız. Biz bizə necə eləyə bilərik? Biz Sako otu götür. Hə, otun var heç nə. Yadda saxla, burada ot var. Ayda mən yuxarıdayam. Yuxarıda. Gəl. Aşağı düşürəm. Məntiq bilsəm nədir? Daimi olaraq qazanda çi keçi saxlamaq. Bir dənə də əldə saxlamaq. İşte mən də bir dənə keçi tapmışam. Tez getdik, getdik. Dava getdik mak. A, düş aşağı prosto. Sepnə gəl biz gedək. Aşağıdan deyəsən. Gedək. Hə, çıx sürəyə vapışım. Şöyle çıkmağı bilmirəm. Şeytanlara bak ya, çoxalıblar ya bunlar. Biz deyəsən o keçi yandıranda bunlar pisləşirlər. Hamı silütdür, əlbəttə çoxalacaqlar. Çoxalıblar. Mangaldayam, mangaldayam, keçi yandırıram. Mən gözdən biz gələk sonra, gözdə biz gələk sonra əlimdə keçi var əlimdə. Gözdürəm. Ay, diri-diri keçi yandırırıq ya, nə best pontu insanlarıq. Heyvan düşməni ya, yala. Evet, 5. Aha, 5 tane kalır. Gel, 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 mən gedim özümü kurban verəyim. Heç nə yoxdur üstümdə. Özümü gedib qurban verirəm, sakitləşsin. Uşağa soska vermək kimi deyə bu da. Harada sən gəl tutma, gəl. Biz də qıraqdan baxaq necə tutur səni, hə? Hə. A, gəl, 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 gəl. Tökülüb, məni gəldi tutdu, ağzı ilə. Heç nə, ilə ağzını soxdu mənim ağzıma. Hə. Ay, səbirləşdi qız. Keçisini götürüb aparıram da, əsəbləşəcək. Tak, qazana bir dənə keçi atmışam. Qazana bir dənə keçi atmışam, amma siz ikinci keçini götürməmiş gəlməyin, yandırmayın onu. Yandırmayın keçini. Bu keçilər qızın keçiləridir, nədir? A, nə bilim. Yəqin qızın keçiləridir ki, bu qədər əsəbləşir də. Qızın keçilərə qarşı şey var, ha? Simpatiyası var. Keçi öldürəndə xoşu gəlmir. Zoofildir, gəl. Zoofildir, gəl. Canmaq, canmaq. Gəl, share the bathroom, best room. Aha, qız burada, a yox, tutdu. Ayaq suyu qaçdı onda. Gedəm də Saykon. Apteçka tapdım. Apteçkan götür, getdik Saykon yanına. İnternet bebe qaldırdı məni. O, hara qaldırdı ya, dama qaldırdı. Ayda, yuxarı. Hə, özüm düşəcəm aşağı. Çalış aşağı, düş. Hə, qızın şeyini gördüm. Qızın şeyini gördün? Brat, oca qız deyil. Şey varsa şey deyil. Ala kitchen açarı kimdədir kitchen? Kitchen açarı mən açmışam axı, var idi məndə. Yox. Açmışdım. Açıq i̇kinci deyil. Qapısını açmayıbsan, poy. Gəl ikinci qapısını. Gəl açarım. Gəl mənim yanıma. Qız var burada, qaç buradan. Kim gəlirsə qaçsın. Gəl də tez tük. Ay bilə, qız gəlir. Bələ. Qız qaçır yoxsa sakitdir? Sakitdir də, prosa Saykon yanında fırlanır. Get qız Saykon qaldır. Saykon özünü aşağıda. Mən qalxıram yuxarı, mən qalxıram yuxarı. Qız düşdü də aşağı, mən qalxıram yuxarı. Septim, haradasın sən? Mən fırlanıram prosta, bir dən qaldırım. Fırlanma da lom, elə fırlanmamalısan sən. Gəlirəm də yanındayım mən üstə. Valla şeytan gəlir mənim üstə. Davay da, Saykon qaldıraq. Gəl yanıma, Saykon özü düşdü nə aşağı? Sən get kitchen qapısını aç, oradan açar, axtar. Haradadır kitchen? Ala, gəl mənim yanıma, gəl mənim yanıma. Arxana dur, arxaya, arxaya. Hə, burada kitchen, hə. Orada deyil kitchen. Burada, qabaqdadır kitchen, qabaqda. Yaxşı, get sən şeylə. Mən çalışacağım qızın başını qatım ki, Saykon düş aşağı da pilekənin. Qız da burada da, ona görə düşmədim. Qız əsəbləşdi, fisyo, batdıq. Ala, oynayamırsınız. Qaç, qaç, kimsə qaçsın da.
Gəl məni tut. Qalxdı yuxarı, qaçdı yuxarı. Məni görməyə getdi, məni tapmağa getdi yəqin ki. Saykon qaldırım, Saykon tez qaçdıq, qaçdıq. Qaçdıq, qaçdıq, benzin götürdü. Qız arxanızda qaçdı, bir çölə kim çıxdı? Apteçikamı tapdım mən. Yenə ay yazıq Saykon təzəcə şey eləmişdi. Saykon sənə aşıq oldu. Mənə qarşı fetişi var, hə? Əbtana buradaymış. Əbtana tez yoruldu. Qaldır onu, onsuz da o tərəfə baxır. Tez gedin. Sö, kuruq vuraq, məcbur. İt qızını əlindən kuruq vurmalıyıq, gəl. Basrumu tapdım, gəl. Basrum. Bayaq mənə görürdüm. Bayaq mənə görürdüm, basrum. İkinci mərtəbə. Prosta qız gəlir də, içəridə, evin içində. Alman çölə çıxdım, hep çarpı ortalık. Amma kız çıxır yuxarıda, çıxa bilmir kızla bir yerdə. Əfsio kız getdi, kızın arxasıca qapısını da bağladım, gəl. Hani basurum bilet? Yuxarı çıxdın? Çıxdım yuxarı. Bax, yuxarıdan elə ən birinci, bax burada. Orada yox, bu tərəf. Kesi tapdınsa apar, amma yandırma. Gəl yanma. Geldim. Mesela ben şeyde mangalda gözleyeceğim sanda. O keçi. 3 tane keçimiz var ya bir dakika bunu da aparsaq. Ve benim elimde de benzin. Tamam gittik. Gittik. Köşe. Oradan çürüyor ama ha bu buradan. Düş. Benzin biri kapının ağzında yanınızı saxlayın. Qabaq kapıdan çıxdıq yaxış. Fərqi yoxdur tez ol. Arxandayım damıq. Keçi ağırdı. Bu dəfəki keçi ağırdı. Oyuncum zorla qaçır. Getmədiyimiz başqa hara qalır? Nə oldu? Nə bejərdin? Yandırıq bunu. Yandırın. Birini yandırdım. Nice. Qəşək. Uf. Qoyun tez. Qoydum. Uf. Qız gəlir. Mən qaçırım özür fədələməyə. Okey. Abi sen niye bizden aralı kaçtın? Ha. Ama yok aslında onu eləmirəm. Üçüncü keçini koyun şeye. Attım da koydum. Koydum qazana keçini. Şey ben benzini götürüp yandıracağım indi. Koy yan. Ama yok gözlə. Birimiz, üçümüzden biri yıxılsın sonra. Qız sakitləşən deyil yoksa. Elə məni yıxacaq. Benzin mən öldüyüm yerdə. Benzin götürün yandırın. Öldüyün ki? Ha. Haradasan? Əsas qapının yanında. Yox, indi orada deyiləm. Orada öldüm. Gözdə gəlib sən xilas edeyim. Elə ordayam. Gördün elə oradasan. Prosta apteçka axtarın. Apteçka varındı apteçka. Qoy elə qız burada. Məndə var. Get qaldır. Bak bu tərəfə gəl. Əm qız qorxma. Qız girdi içəri mən görüb. Gözdə qızın qapısını bağlayayım. Benzini götürün getdik. Mən getdim yandırmağa. Siz işinizdə olun, mən yandırıram. Mən, okey, bir dəqiqə, mən də götürürüm. Vay, elə qız burada kuxuna daymış. Götürdünsə qapının ağzınıza atıcam. İki dənəs qalıb. İki dənəs qalıb. Ala, açarlar tapmadıq, ey. Qız gəlir. Burad, məndə çoxlu açar var, ey. Master bedroom, shared bathroom. Məni açmırsan. Çağır açım da, qızı gördüm, ey. Sizi gördüm, yox, kimsə yeməyə getdi. Mən benzin tapdım, gedirəm benzini mangal xanaya aparmağa. Ağır salın, məndə də biri var. Aparıb qoyam, iki dənə benzin. Öndə belə qaldı da, məndə ot var. Bir nəfər də ot götürsün, bir nəfər də şey götürsün. Adını sən de. Keçi, ikimiz də keçi götürməliyik. Sö, iki dənə benzin var, iki dənə keçi. Bir nəfər də apteçka götürsün. Ot harda adamıq, ot qutardı. Ot yox. Evin içində var. Ha, gəl. Gəlin bura, apteçka tapdım. Gəlin bir yerdə fırana, hepsi o, əla. Apteçka götürdüm. Ot götürdüm. Mən də götürdüm, söz sepimdə apteçkada, söz. Gedək bağlayaq oyunu. Gedək. Keçini birinci tapaq hələ. Keçini də dolayacaq bizi. Sak qalına. Buradan akşinə çalan göndərdə. Şeytinlər çoxdur burada. Akşin burada olsaydı, oyunu bağlamaq şeyinə götürüb oyunu bağlayardı, söndürərdi. Ay bilə. Allah, biz heç bura getməmişik, gəlin bura. Hara? Getmişik. Am məndə TV roomun açarı var ya. Açmışıq da. Açmışıq da elə danışırsan Magda ölür ya bu temalardan ötürü. Tak hara aparır. Çölə. Əla. Çöldən mən. Heç də biz də evdə bir şey axtarıq, keçə axtarıq. Əsas girişdəyəm elə.
Oh, sürmən üçün də güzel, güzel gör. Əsas keçid atmaq. Keçid atmaq, keçid atmaq. Harada? Tez. Gəmək. Qız çöldədir. Götürdüm keçid. Yox. Aparıb yandırıram. Ədə altıma niyə çıxıb oturursan? Qız gəldi. Qız gəldi mənim yanımda, hə? Ya da sakın. Deyəsəm, sizi tutsun, sizi tutsun, qoymayın mənə tutsun. Haradadır ki qız? Tez yandır, qoy qazana, qoy qazana ona sürə öl. Qazana qoyana sürə öl. Yandırma, yandırma. Prosta qazana qoy, meyid olsun. Tuttu məni. Yaxşı. Keçi də getdirəm, hə? Keçi də yolda düşdü yəqin, yolda fırlanır. Barədə burada söyledim, onu şey deyərsən. Bir dənə söz soruşum, əsas. Keçi çöldə öldü. Keçi çöldə fırlanır. Keçi çöldə tutmağa sattı. Çöldə tutmağa sattı keçi. Qalxdınız? Hə, əlas. Qalxdım. Keçanı? Aa, keçi harada? Kız buradadır ama. Aha, əsəbləşdi. Və yenə əsəbləşdi. Amma axıra yaxın, niyə belə çox əsəbləşir? Amma məntiqlidir də yəni. Yəni, sən tər keçi yandırmaq sayısından deyil. Ha, keçini tapdım, Ot. Məni yedi. Haradasan sən? Aa, bir dənə də mən keçi tapdım. Tez odur, mən tapan. Aa, tez yandırmalıyıq, şeylik deyil, tez yandırmalıyıq. Tez apar yandır. Aa, məni şeytan tutdu. Ay, tez yandır. Amma məni şey apardı, yuxarı attı. Məndə də əlimdə o keçi var, aparam keçini. Gözdə mən də apteşka götürüb maqı xilas eləməyə gedirəm. Ged xilas elə onu, mən də keçini attım şeyə qazana. Ayetim, tez yandırın, qazana atma, yandırsın. Gözdə yandırma. Mən maqı qaldırım, sonra yandır. Çünki yox, qazana atmışam bir dənə keçi, bir dənə keçi qalıb. Tez qaldır. Ay, dadma. Çatdırma, tez ol, məni qaldır birinci, tez. Tutdu məni, əsas kapıya gəl. Ədi, gəlirəm, səbir elə. Məni apardı krişəyə, işimizdə olun, tez. Məni tez qaldır, Septim, tez qaldır. Bildim də, gəlirəm, da, qoyun, gəlirəm. Krişədə keçi var. Və əsəbləşdi. Krişədə keçi var. Tez ol, Septim, tez ol. Teçka. Bir tənə burada. Bir dəqiqə, bu qaçsın burada. Bu yenə qaçır, Septim. Davay, qaç, tez qaçdı. Qaç, prosta qaç harasa. Məni yenə tutdum. Qızın bu yüzləri çıxdı. Amma şeydə deyir, padvalda keçi var. Kim tez. Ayıq çək, gəlsin padvaldakı keçini götür. Septim, tez götür, padvaldan keçi götür, yandır. Bizi fikirləşmə. Tez. Elə danışırsan bizə fikirləşmə. Padvala da var. Aa, qız indi ancaq əsəbidir. Padvala girən yerdə aptekdə də var. Qız indi ancaq əsəbidir. Padvala düşməyə çalışıram. Padval hardadır? Çöldə. O biri çöldən giriş. Ala. Ana sağada sağa. Düz gedirdin. Gözdə. Davay qalx. Qalx. Qız gəldi. Maqı tutmağa. Mı qaldırırsan? Mən tutdu, tez ol, mən fikirləşmə yerə. Padvala düş sadəcə. Hədi qız tez şığı də... Belə, qız şığı atır. Mən çölə çıxamıram, heç çölə tapamıram. Pisiyon, mən öldüm. Come on, yaxşı da. Davay, you can do it. Ala, on yandır, altdakini yandır. Çıx tez çölə, apteşkan götür birinci keçidən sonra. Çölə nə damıq? Çünki sənə tutam dəlindir, tutu. Ona görə deyirdim. Of! Çox yaxın idik.